Gördüyü əziz izləyicilər, Qanun TV-nin efirində əziz izləyicilər bilirsiniz ki, axşam saatlarında, yəni keçən gecə axşam saatlarında deməli Respublikamızın ərazisində zəlzələ qeydə alınıb. 5.5 bal gücündə, deməli Xəzər dənizində 5.5 bal gücündə zəlzələ baş verib, zəlzələnin episentri Bakı və müxtəlif rayonlarda hiss olunub və sosial şəbəkələrdə deməli, yayılan görüntülərdən də görünür ki, insanlar təşviş içərisində küçəyə qaçırlar və hətta özləri ilə deməli, bir neçə deməli, çanta götürənlər də var, yəni lazım olan xırda əşyalar götürənlər də var. Və bu barədə bilirsiniz ki, ümumiyyətlə, belə deyək də, mən ilk növbədə onu xatırladım ki, şükürlər olsun Allaha ki, heç bir dağıntı, heç bir fəlakət, heç bir ölüm hadisəsi yoxdur. Çox şükür olsun Allaha, bu da Allahın bizə inayətidir, çox şükürlər olsun ona. Deməli, Bakı şəhərində, deməli, mən düşünmürəm ki, ümumiyyətlə, Azərbaycanda dağıntılara səbəb olan zəlzələ baş versin. Bu barədə bilirsiniz ki, deməli, bizim mütəxəssislərimiz də, deməli, açıqlama veriblər. Deməli, Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru, deməli, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Qurban Yetişmişli bu barədə deməli, öz fikirlərini dilə gətirib bir mütəxəssis olaraq o bildirib ki, 5.7 bal gücündə olan zəlzələ deməli, aftershocklarla davam edəcək. Amma bu demək deyil ki, hansısa bir güclü zəlzələ baş verəcək. Çünki Azərbaycanda bu kimi deməli, zəlzələnin baş verməsi inşallah ki, Allahın köməkliyi ilə olmayacaq. Məsələ bilirsiniz nədir, əziz izləyicilər? Məsələ ondan ibarətdir ki, sosial şəbəkələrdə deməli, bəzi, mən deyərdim ki, əlal xüsusda bu TikTok səhifələrində daha çox özünü biruzə verir. Deməli, orada TikTok səhifələrində insanları təşvişə salan, onları qorxudan, həyəcan içində yaşadan məlumatlar paylaşırlar. Orada qeyd edirlər ki, 7 bal gücündə, nə bilim 8 bal gücündə zəlzələ olub və bu davam edəcək. Bu kimi deməli, məlumatların verilməsi ümumiyyətlə düşünürəm ki, qanuna zidd olan bir hərəkətlərdir. Ümumiyyətlə, TikTok səhifələrində bu cür məlumatların yayılması yol verilməzdir. Bilən də bilməyən də bu barədə deməli, məlumat ötürür. Bu da bilirsiniz nədən irəli gəlir. Bu da insanların deməli, taleyi üzərindən, onların belə deyək də, yaşam tərzi üzərindən deməli, reyting qazanmaq, nə bilim pul qazanmaq, oxucu, baxıcı sayının, abunə sayının artırılması deməkdir ki, insanları bu cür təşvişə, qorxuya salırlar və nəticədə də deməli, belə bir problemlər yaranır. Düşünürəm ki, bu barədə belə məlumatları yayan o bəzi TikTokda oturanlar, düşünürəm ki, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi tərəfindən deməli, araşdırılacaq və bunların belə qanuna zidd açıqlamalarına son qoyulacaq. Və bir məsələni də nəzərinizə çatdırım ki, Daxili İşlər Nazirliyinə dağıntı tələfatla bağlı hər hansı məlumat daxil olmayıb, bəzi sosial şəbəkə səhifələrində yayılan iddialar əsassızdır, həqiqəti əks etdirmir. Əziz izləyicilər, mən də sizə buradan tövsiyə edirəm ki, yalnız və yalnız rəsmi məlumatlara inanın, rəsmi məlumatları oxuyun və rəsmi olmayan heç bir məlumatlara inanmaq lazım deyil. Sadəcə oxusaz da belə üstündən keçməyiniz məsləhətdir. Ona görə də yenə deyirəm, hər bir məsələnin, hər bir işin öz mütəxəssisi var və bu barədə də ictimaiyyətə, deməli, insanlara açıqlama verilir və bu barədə insanlar məlumatlandırılır. Da artıq
gecə saat 1-in yarısı 1-ə işləmiş. Yəni insanları bu vəziyyətdə təşviş içində saxlamaq yenə deyirəm, qanuna zidd olan bir hərəkətdir. Bunu etmək lazım deyil. Əgər TikTok səhifəsində, ümumiyyətlə hər hansı bir səhifədə oturub başqa işlərlə məşğulsunuzsa, elə öz işlərinizlə də məşğul olun. Zaten baxan yoxdur, izləyən yoxdur. Olsa da belə, ümumiyyətlə, mənə elə gəlir ki, aşağıda yazılan rəyləri də oxuyun ki, orada sizin o fikirlərinizə necə, o görüntülərinizə, o necə münasibət bəsləyirlər. Ona görə də belə qanuna zidd olan, insanları təşvişə salan, insanları həyəcan içində saxlayan məlumatları yaymaq lazım deyil. Ümumiyyətlə, belə şeylərdən əl çəkin, belə şeylərdən uzaq olun. Yenə deyirəm, bayaq qeyd elədiyim kimi, hər bir məsələnin öz mütəxəssisi var və bu məsələlər barədə yetəri qədər açıqlama veriləcək, verilib və veriləcək. Azərbaycan yeganə ölkədir ki, deməli, onun təbiəti də, onun deməli, relyefi də, onun iqlimi də bütün ölkələrə, ölkələrlə müqayisədə çox gözəldir. Ümumiyyətlə, Azərbaycanımız gözəldir, vətənimiz gözəldir. Çox şükür olsun Allaha ki, bu da Allahın bizə böyük bir inayətidir ki, heç bir dağıntı olmayıb, heç bir təlafat olmayıb. Ona görə də təlaşa ehtiyac yoxdur, insanları təlaş içində saxlamağa ehtiyac da yoxdur. Yenə deyirəm, inşallah ki, bundan sonra da olmayacaq. Ola da bilməz, çünki yenə deyirəm, bizim mütəxəssisimiz bu barədə açıqlama verdi, ictimaiyyətə açıqlama verdi və zaten hər gün o xırda-xırda da olmuş olsa, biz bu tərpənmələrlə onsuz da hər gündə yaşayırıq. Deməli, amma biz bunu hiss eləmirik, şükür Allah'a da, inşallah da ki, bundan sonra da hiss eləməyəcəyik. Hələ ki, mənim çatdırmaq istədiklərim bu qədər. Çalışın, salamat qalın. Dediyim kimi, yalnız və yalnız rəsmi məlumatlara inanın, rəsmi məlumatları oxuyun. Çalışın, salamat qalın və unutmayın ki, şah qanun deyil, qanun şahdır.